Esselamu aleyküm aziz Müslüman bacı ve kardeşlerim. Resulullah sallallahu aleyhi ve sellem bir defa bir grup insanın onun yanından keçdiğini gördü. Bu grup bir insanı dəfn etmək üçün məzarlığa aparırdı. Bu zaman insanlar dəfn ediləcək həmən bu şəxs haqqında pis-pis şeylər danışmağa başladılar. Bunu eşidən Resulullah sallallahu aleyhi ve sellem belə dedi. Vacib oldu. Daha sonra başka bir grup da başka birini dəfn etmək üçün məzarlığa gedərkən Resulullahın sallallahu aleyhi ve sellem yanından keçdi. Bu şəxs üçün də insanlar, möminlər yaxşı şeylər danışmağa başladı. Resulullah sallallahu aleyhi ve sellem yenə dedi, vacib oldu. İnsanlar bunu eşitdikdə belə bir sual verdilər. Ya Resulullah, vacib oldu deyərkən nəyi nəzərdə tutdunuz? Allah Resulü bu cür izah etdi. Birinci dəfn olunan şəxs haqqında pis şeylər danışdınız. Cəhənnəm də ona vacib oldu. O artıq cəhənnəmə girməlidir. Və şübhəsiz ki, girəcəkdir. İkinci şəxs haqqında isə yaxşı şeylər danışdınız. Cənnət də ona vacib oldu. Bəli, sanki möminlərin, müsəlmanların öldükdən sonra bir şəxs haqqında danışdıqları onun Allah qatındakı dəyərini göstərir. Bəs biz necə öləcəyik? Öldükdən sonra bizim haqqımızda insanlar, möminlər, müsəlmanlar nələr danışacaq? Məzarda keçirəcəyimiz ilk gecə bizim yaşayacağımız ən önəmli gecə olacaqdır. Niyə? Çünki bu həqiqətən də bizim qiyamətimizdir. Yəni Peyğəmbərimiz də sallallahu aleyhi və səlləm bunu buyurub, ölümünüzlə artıq qiyamətiniz başlamış deməkdir. Sura üfrülməsini gözləməyə ehtiyac yoxdur. Öldüyümüz zaman artıq bizim qiyamətimiz başlamışdır. Səhih bir hədisdə belə buyurulur. Bir gün Allah Rasulu daxmasından çıxdı, o qədər ağlamışdı ki, gözlər qıpqırmızı idi. İnsanların yanına gəldi və belə dedi. İnsanları dəfn etməyi tərk etməyəcəyinizi bilsəm, Allahdan sizlərə də qəbir əzabını mənim eşitdiyim kimi eşitdirməsini istəyərdim. Bu səbəbdəndir ki, bir çox heyvan qəbirdə cəza çəkən insanların qışqırıqlarını eşidir. Biz insanlar isə bunu eşitmirik. Bir cümə Peyğəmbər sallallahu aleyhi və səlləm xütbə verirdi və o dedi, bugün mənə verdiyiniz bütün suallara cavab verəcəm. Bir sahabə ayağa qalxdı və dedi, ya Rasulallah, mənim axirətdəki yerim haradır? Bu insan sahabə idi, insanların ən xeyirlilərindən biri. Sizcə Allah Rasulu nə dedi? Bu səhih bir hədisdir. Dedi ki, cəhənnəm, sənin yerin cəhənnəm olacaqdır. Bu insan onun sahabələrindən biri idi. Əlbəttə ki, cəhənnəmə girməsinə səbəb olan bir əməl də var idi. Amma yenə də o bir sahabə idi. Belə olduqda sizcə də özümüzü aldatmırıqmı? Çox mükəmməl bir yerə gedəcəyimizi mi düşünürük? Şəxsən mən o qədər günahlarım, yanlışlarım, səhvlərim var ki, amma elə yaşayıram sanki cənnət mənim üçün qaranti olunub. Çox qəflətdəyik, çox. Dünya bizi həddindən artıq çox aldadır. Bir çoxumuz elə düşünürük ki, bir kəməl etdiyik isə öldükdən sonra hamımız üçün gözəl yerlər hazırlanıb. Eyni ilə Allahın Kəhf surəsində danışdığı iki nəfər kimi. Bu insanlardan birinə Allah çox böyük bir bağ nəsib etmişdi. Bu bağlar digər bağlar kimi ildə bir dəfə yox, iki dəfə məhsul verirdi. Bu bağın ətrafı xurma ağacları ilə əhatə edilmiş, yanından da bir çay axırdı. Bağ o qədər mükəmməl idi ki, bağın sahibi olan kəs bağa girdiyi zaman belə dedi. Bunun heç vaxt bitəcəyini düşünmürəm. Allahın yanına getsəm Allah bundan daha yaxşısını mənə nəsib edəcəkdir. Bizim içimizdən də neçə nəfər belə düşünür. Oba, Allahın mənə bəxş etdiyi mala mülkə bax. Yəqin ki, Allah məni sevir. Əgər mən bu dəqiqə ölsəm, cənnətdə bundan daha yaxşıları mənim olacaqdır. Cənnət məni gözləyir, hurilər məni gözləyir. Bizim qəlblərimizdə olan budur, əziz bacı və qardaşlarım. Əgər cənnət bizi gözləyirsə, Allahdan ölüm istəyik. Bəli, Allahdan ölüm istəyik. Əgər doğru sözlüyüksə, Allahdan ölüm istəyik. Ancaq biz özümüzü elə hey aldadırıq. Dediklərimizin doğruluğuna qəlbimizdə inanmırıq. Əgər inanırıqsa Allahdan ölüm istəyik. İstisnasız olaraq hər birimiz çox yaxşı bilirik ki, biz hələ də cənnəti qazanmamışıq. Bunun qarantiyası yoxdur. Qəlbimizdə bunun belə olduğunu bilirik. Rəbbimizin də buyurduğu kimi biz insanlar, bizim nəfsimiz, özümüz özümüzə şahidik. İnsan bəhanələr gətirsə belə bunun belə olduğunu bilir. Bizim öz nəfsimiz, ruhumuz bizim əməllərimizin üzərində şahiddir. Bunları bizə kiminsə deməyinə və ya hansısa kitabda bu barədə nəsə yazılmasına ehtiyac yoxdur. Nə etdiyimizi özümüz çox gözəl bilirik. Bu nəfs bu dünya bəzən hər birimizi aldadır. Bu yer üzərində nə qədər çox günah etdiyimizi və nə qədər az yaxşı əməl gördüyümüzü çox gözəl bilirik. Bunu bilirik, əziz qardaş və bacılarım. Buna görə də ölümü arzu etməyə cəsarətimiz çatmır. Buna görə də bizi ölümə yaxınlaşdıracaq hər hansı bir şey etməkdən qorxuruq. Bəlkə də mənim hündürlüyə olan fobiyam bundan qaynaqlanır. Çünki məni ölümə aparmasından qorxuram. Hələ də Allahın mərhəmətini qazana bilməməkdən qorxuruq. İmam Əhmədin müsnədində qeyd olunmuş səhih bir hədisdə deyilir. Resulullah sallallahu aleyhi və səlləm atının belində bir məzarın yanından keçirdi. Məzarın yanından keçərkən at tullanıb düşməyə başladı.
Və bu vaxt Rasulullah başa düşdü ki, məzarda olan şəxs onun tanıdıqlarından biridir. Və ağlamağa başlayaraq yanındakı sahabələrə dedi, Ey qardaşlarım, bu bir örnəkdir. Özünüzü hazırlayın. Aldanmayın, insanlar məzarında cəzalandırılacaqdır. Qəbir azabı ilə bağlı Allah Rasulunun sallallahu aleyhi və səlləm çox sayda hədisi var. Quranın özündə belə insanların qəbirdə əzab çəkdiyi ilə bağlı məlumat tapa bilərsiniz. Firon qövmünü isə pis bir əzab bürüdü. Onlar səhər axşam odda yandırılacaqlar. Qiyamətin qopacağı gün belə deyiləcəkdir. Firon qövmünü ən şiddətli əzaba salın. Burada nədən bəhs edilir? Qiyamət günündə baş verəcək böyük əzabdan öncə verilən bu əzab nədir? Aydındır ki, bu bərzəxtdə olan bir əzabdır. Firon və qövmü məzarda ölməmişdi. Onlar suyun altında ölmüşdü, suda boğulmuşdular. Yəni sizin harda olmağınızın heç bir önəmi yoxdur. İstər məzarda olun, istərsə də sizi yandırıb kül etsinlər. Ya da itkin düşsəniz və heç kim sizin harda olduğunuzu bilməsə. Bunu bilək ki, nə olur olsun Allahdan qaça bilməyəcəyik. Bərzəx bu həyat ilə axirət həyatı arasında olan bir aləmdir. Bəzən düşünürük ki, inşallah biz məzarda çox böyük bir fitnəyə, imtihana düşmərik. Ancaq məzarda bizə sorğu-sual edəcək mələklərin təsvirinə bir baxın. Tirmizidə qeyd olunan hədisdə deyilir ki, iki mələk gələcək. Səsləri ildırım səsi kimi olacaq. Tamamilə qaralar içərisində olacaqlar. Gözləri isə şimşək kimi. Gözlərini qırptıqda isə sanki bir şimşək çaxacaqdır. Öz rəngləri isə tamamilə qara, zülmət qara. Bizi bu məzar sıxıntısında gəlib sorğu-sual edəcək mələklər baxın bunlardır. Həyəcan və qorxudan, vahimədən cavab verə biləcəyikmi? Məzardakı imtahanın ağırlığı necə olacaqdır, qulaq asın. Yəqin ki, Dəccalın fitnəsini xatırlayırsınız, bilirsiniz. İnsanlar dini tərk edib Dəccalı ilah tanrı olaraq qəbul edəcəkdir. Düzdür, çox böyük bir fitnədir, elə deyil? Ancaq Buxarıdə qeyd olunan bu hədisə qulaq asın. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur, Mənə indicə vəhy edildi ki, siz qəbirdə imtahan olunacaqsınız. Eyni ilə Dəccal imtahanı kimi. Vallahi Dəccalı görsək də görməsək də, Dəccalın imtahanı kimi bir imtahanı yaşayacaq. Bundan qaçış yoxdur. Məzar bizim üçün çox böyük sınaq olacaqdır. Bir qardaşımız deyir ki, Avropada bir müsəlman məzarlığında idim. Məzarlardan birinin içinə girdim, yeni qazılmışdı. Torpaq hələ də nəm idi, çöldə hər cür səsi eşidirdim. Amma məzarın içinə girən kimi bütün səslər yox olmuşdu. Məzarın üstünün örtülməsini istədim. Bunu necə bir hiss olduğunu görmək istəyirdim. Deyir, məzarın üstünü örtdülər və bu mənim yaşadığım ən möhtəşəm təcrübə idi. İki mərtəbəli bir ev tikirsiniz. Vallahi məzar heç iki mərtəbə də deyil. 7 otaqlı bir ev tikirsiniz. Allah onda olsun ki, məzar sadəcə kiçik bir yerdir. Sizin rahat bir şəkildə orada uzanmağınız belə çox çətindir. Çox gözəl çarpayı, bahalı mebellər, İtalyan mebeli alırsınız. Ancaq vallahi dünya yatağı nəm, qaranlıq və qorxuludur. Tamamilə zil qaranlıq. Və bura bizim sadəcə Allahın bildiyi bir zaman müddətində qalacağımız yer olacaqdır. Bizdən öncə ölmüş insanlara bir baxın, min illər keçib. Ancaq onlar hələ də məzardadır. Bu barədə bir düşünək. Əziz bacı və qardaşlarım, həqiqətən də məzar qiyamətin ilk mərhələsidir. Bu səbəbdən ötürü Osman radiyallahu anh məzar haqqında düşünərkən ağlayardı. Ondan nə üçün ağladığını soruşanlara isə belə deyərdi. Məzar, axirət həyatının ilk mərhələsidir. Əgər məzardakı vəziyyətimiz yaxşı olsa, vallahi ondan sonra gələn də yaxşı olacaqdır. Allah qorusun, əgər məzardakı vəziyyətimiz pis olarsa, ondan sonra gələn də pis olacaqdır. Niyə? Çünki məzarda ya yaxşı, ya da pis bir adam sizinlə olacaqdır. Pis adam tamamilə qara rəngdə olacaqdır. Buxarıda qeyd olunan bir hədisdə deyilir ki, bu adam bizim pis əməllərimiz olacaqdır. Tamamilə bəyazlar içərisində olan adam isə bizim yaxşı əməllərimiz olacaqdır. Məzarımızda eyni zamanda bir pəncərə də olacaqdır. Ayağınıza tərəf açılmış bir pəncərə. Bu pəncərə də ya cənnətə, ya da cəhənnəmə açılacaqdır. Beləliklə cənnəti görüb orada Allahın sizin üçün yerləşdirdiyi bağçaların qoxusunu hiss edəcəksiniz. Ya da cəhənnəmdə bizləri nələrin gözlədiyini görəcəyik. Subhanallah, necə psixoloji bir sarsıntı. Hər gün cəhənnəmdə girəcəyin yerə nəzər salarsan. İbn Hibbanın rəvayət etdiyi səhih bir hədisdə qeyd olunur ki, pis əməllər həmçinin əqrəb və ilan formasında da gələcəklər. Başqa bir hədisdə qeyd olunur ki, Rasulullah sallallahu aleyhi və səlləm iki məzarın yanından keçərkən, məzardakıların əzab çəkdiyini, cəzalandırıldığını söyləyir. Səbəb nə idi? Məzardakılardan biri söz gəzdirirdi. Digəri isə yüngül təbii ehtiyacını ödəyərkən təmizliyinə diqqət etmirdi. Bəzən müsəlmanlar cəhənnəmdən danışarkən, onun çox qısa bir zaman müddətində var olacağını söyləyirlər. Allah səni cəhənnəmə salıb çıxardacaq, bu cür olacağını mı düşünürsən? Bir dəfə bir şeyxdən cəhənnəmdəki ən az müddətin nə qədər olacağı soruşulur.
Bununla bağlı Quran və sünnədə bir dəlil olub-olmadığı soruşulur. Yəni, cəhənnəmlik əməlləri olan insanların cəhənnəmdə keçirəcəyi minimum vaxt ilə bağlı. Şeyx belə cavab verir. Mən bununla bağlı Qurandan sadəcə bir ayə bilirəm. Nəbə surəsində Allah cəhənnəmdəki zaman müddəti ilə bağlı buyurur. Həqiqətən, cəhənnəm kafirlər üçün pusquda dayanıb gözləyir. O, həddi aşanların qayıdacağı yerdir. Onlar orada əsrlər boyu qalacaqlar. Şeyx bu ayədəki əhqabən sözü ilə bağlı belə dedi. Bu söz həqqab sözündən törəmişdir. Həsən Əl-Basri rəhiməhullah bu sözü ilə bağlı belə demişdir. Həqqab bizim zamanımızdan milyard il sonrasıdır. Cəhənnəmdəki zamanla bağlı Allahın bildirdiyi minimum zaman budur. Milyard il. Ey bacı və qardaşlarım, əgər bizim hərəkətə keçməyimiz və dəyişməyimiz üçün bu sözlər kifayət etmirsə, o zaman biz vallahi dəyişilməsi çox-çox çətin olan insanlarıq. Problem bizim yaşadığımız bu dünyadır. Bizdən öncə yaşamış salihlər nə deyirdi bilirsiniz? Onlar deyirdi, bu dünyanın sehrindən ehtiyatlı ol. Çünki bu dünyanın sehri Harut və Marutun sehrindən daha pisdir. Harut və Marut Babilə göndərilmiş iki mələk idi. Onların sehri ilə ər və arvad bir-birindən ayrılırdı. Bu dünyanın sehri isə qul ilə onun Rəbbini bir-birindən ayırır. İçimizdə neçə nəfər həqiqətən də Allaha Subhanahu və Taala bağlanmışdır? Neçə nəfər inamla deyə bilir? Ya Allah, sabah öləcəyimi bilsəm, yenə də artıq edə biləcəyim bir şey qalmamışdır. Hər şey etmişəm. Yoxsa biz də, şübhəsiz ki, hələ də edəcəyim şeylər, edəcəyim tövbələr, düzəldəcəyim əməllər var deyənlərdənik. Əgər belədirsə, o zaman cavab budur. Etməli olduğun şeyi elə indidən etməyə başla. Sədəqə vermək üçün, namaza başlamaq üçün, Quran oxumaq üçün daha yaxşı bir vaxt yoxdur. Elə indi vaxtıdır. Yetimlərin qayğısına qalmaq üçün daha yaxşı bir vaxt yoxdur. Anana zəng edib ondan üzr istəmək üçün daha yaxşı bir vaxt yoxdur. Elə indi vaxtıdır. Zəng et, ana üzr istəyirəm. Bağışla məni. İncitdiyin dostundan üzr istəmək üçün daha yaxşı bir vaxt yoxdur. İndi vaxtıdır, bağışla məni dostum. Daha yaxşı bir vaxt yoxdur əzizlərim. İndi vaxtıdır. İndi olmalıdır vaxt. Çünki vallahi nə qədər yaşayacağımızı və nə vaxt öləcəyimizi bilmirik. Və dəyərli bacı və qardaşlarım, narahat olacağımız şey bizim sonrakı əməllərimiz olmalıdır. Çünki bir sonra edəcəyimiz əməl bizim son əməlimiz ola bilər. Rasulullahın sallallahu aleyhi və səlləm bir hədisi var. Hansı ki bu hədis insana həm möhtəşəm bir ümid verir, həm də dəhşətli bir qorxu. Hədis bu cürdür. Əməllər sonluğa görə dəyərləndirilər. Burada möhtəşəm bir ümid var. Əgər mən yaxşı bir əməl etsəm, mənim sonluğum bu əməl üzrə ola bilər. Mənim son əməlim, ən yaxşı əməlim ola bilər, elhamdülillah. Allah da məni, mənim son əməlimlə xatırlayıb. Məni bu əməl üzrə dirildəcək. Ancaq bu hədis eyni zamanda insanı dəhşədə də salır. Əgər heç nə öyrənməmişəmsə, dəyişməmişəmsə, keçmişdə etdiyim yanlışları hələ də təkrar edirəmsə və ölüm mənə bu halım üzrə gələrsə, sonda əməllərim buna görə dəyərləndiriləcək. Bu hədisin səbəb olduğu qorxu keçmişdə etdiyimiz əməllər ilə bağlı deyil. Həmçinin bu hədisin səbəb olduğu ümid də keçmişdə etdiklərimiz ilə bağlı deyil. Gələcəkdə işləyəcəyimiz günahdan qorxuruq. Həmçinin gələcəkdə işləyəcəyimiz xeyir əməlin, Allahın izni ilə son əməlimiz olmasına ümid edirik. İbn Əl-Qeyyim rəhiməhullah deyir, vallahi keçmiş əməllərimdən, keçmiş günahlarımdan qorxmuram. Çünki mən tövbə etmişəm və Allah da bağışlamağı sevəndir. Ancaq mən bundan sonra edəcəyim əməllərdən qorxuram. Qəlbimin Quranın əmirlərinə, Allahın vəhyinə tabi olmamasından qorxuram. Əsl qorxu sizin bir sonrakı əməlinizin son əməl ola bilməsidir. Ölümünüzün bu əməllə möhürlənməsidir əsl qorxu. Bu yaxında o barda diskotekada olmuş, o partlayışda olmuş insanlar bundan qorxmalıdır. Hərə bir şey danışdı. Ancaq müsəlmanların ən böyük narahatçılığı bax bu idi. Yanlış bir əməl üzrə əməl kitabının möhürlənməsi. Əsl qorxu budur əziz dostlarım. Keçmişdə etdikləriniz bir önəm kəsb etməyəcək. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Vallahi içinizdən bütün ömür boyu xeyir əməllər etmiş kimsələr olacaq. Ancaq bütün bu xeyir əməllərdən sonra günah əməl işləyəcək. Bundan sonra ona ölüm gələcək və onun yeri cəhənnəm olacaqdır. Bəli, mən o partlayışı gördüyüm zaman bu ibrəti aldım. Harda əməllərimin sonlanacağı bəlli deyil. Elə insanlar da olacaq ki, ölümündən öncə bir xeyirli əməl işləyəcək və bu anda da ona ölüm gələcəkdir. Onun gedəcəyi yer də cənnət olacaqdır. Qorxu və ümid budur, qardaş və bacılar. Qəbirdəki əzabdan necə qoruna bilərik? Edə biləcəyimiz ilk şey duadır. Allah Rasulü sallallahu aleyhi və səlləm bütün dualarında qəbir əzabından Allaha sığınardı. Bunu etsək, şübhəsiz ki, Allah subhanahu wa ta'ala bizim dualarımıza cavab verəcək. O rəhimlidir. İkinci edə biləcəyimiz şey xeyir əməllərimizi artırmaqdır. İbn Hibban və Əl-Həkim öz əsərlərində belə bir hədis qeyd ediblər. Salih əməlləriniz sizin məzarınıza əsgər formasında gələcəkdir. Və onlar sizi qəbirdə əzab mələklərindən qoruyacaqdır.
Bunlar sizin salih əməllərinizdir. Orucunuz, Quranınız və s. Üçüncü olaraq dinimizdə səbat etməliyik. Həmişə bu din üzrə səbat edin. Çünki biz bilirik ki, səbat etmiş insanlara ölümündən sonraki həyatda heç bir qorxu yoxdur. Ona görə də bacardığımız qədər dinimizdə möhkəm olaq. Daha sonra isə Mülk surəsi. Hədisdə qeyd olunur ki, Mülk surəsi sizin üçün dayanmadan Allahdan bağışlanma diləyir. Dəyərli, əziz bacı və qardaşlarım, duanızda bu aciz və günahkar qul üçündə, həmçinin bu videonun hazırlanmasına səbəb olan qardaşımız üçündə bağışlanma, məğfirət diləməyi unutmayın. Əs-salamu aleykum və rəhmətullahi bərəkatuhu.